Rafael İskenderov Coşkun müəllim. Nə ola bilər ki, sizin arazı dəysin deyəsən? Coşkun nə? Coşkunun adını çəkməyə mənim yanımda. Coşkun deyib ki, mən Rafael İskenderov müəllimdən 50 qat yaxşı aktyoram. Mən ölüm deyib belə. Deyib də mən yalan danışıram. Mən ölüm deyirəm. Səhv hərəkət eləməmişəm, haqq eləmişəm, əcəbə. Tanımadığım millətin qabağında fitədə qalmışam koridorda. Nə? Niyə patiş qolmursan? Niyə dəstək olmursan? Mənim niyə beynimi söndərsən? Amma sən niyə belə eləyirsən? Sən nə qəşəng edirsən? Yəni nə istəyirsən onu da eləyir. Mənim beynimi burada niyə xarab edirsən? İstəmirəm daha səni görməyim. Heç ondan gözləməz. Xüsusi sponsor Bizon Energy, sponsor İDE Parfümeri, FAV avtomobilləri, təşkilatı dəstək, Kasap Dönər.